Salam hörmətli tamaşaçılar. Bugün görkəmli filozof Pifaqorun da məşğul olduğu boksdan danışacağıq. Qeyd edək ki, məşhur riyaziyyatçı bu idman növü üzrə hətta antik olimpiya oyunlarında qalib də olub. Biz isə bugün bu idman növü üzrə həvəskar olaraq məşğul olacağıq. Deməli, boksda var həvəskar boks, bir də peşəkar boks. Həvəskar boksda 3 raunddan vuruşurlar, 3 dəqiqədən. Bu olimpiya boksudur, bizim bildiyimiz olimpiya boksu. Burada profesional boksa nisbətən əlcəklər də qalın olur və bildiyimiz kimi vaxt azdır. Amma bir də var peşəkar boks. Peşəkar boks başlayır reyting döyüşləri 4 raunddan. Burada da raundların dəqiqəsi 3 dəqiqədəndir. Daha sonra reyting qalxdıqca 6 raund, 8 raund, 10 raund və 12 raund. 10 və 12 raundlıq döyüşlər əsasən titul döyüşləri olur. Dünya titulları sırf 12 raund olur. Əsasən profesional boksda yarış qabağı bunu katmanlar bağlayır. Orada da fərqli bağlama növləri var. Məsələn, zərbəçi boksçıya ayrı cür bağlayırlar, texnar boksçıya ayrı cür bağlayırlar. Bu idman növü 5000 il əvvəl Misirdə və Babilistanda mövcud olan yumruq döyüşləri əsasında yaranıb. Müasir boksa bənzəyən yumruq döyüşləri isə qədim Yunanıstanda təşkil olunurdu. Azərbaycanda isə 20-ci əsrin əvvəllərində təşəkkül tapıb. Boks ilk növbədə super kardiyodur, yəni hərəkətli idman növüdür. Boksla davamlı məşğul olaraq siz hətta pərisiz də arıqlaya bilərsiniz, formada qala bilərsiniz. İkinci növbədə özünüzü müdafiə edə bilərsiniz boksla məşğul olaraq. Üçüncü isə ən vacibi, siz boksla məşğul olan vaxt stres ata bilərsiniz. Bildiyiniz kimi indi pandemiyadan təzə çıxmışıq, hələ karantin qaydaları yenə də var. İnsanlar yəni evə qapandılar, stresə düşdülər. Amma boksla məşğul olaraq siz həm stresdən xilas ola bilərsiniz. Biz zala gələn insanı dərhal yəni ringə atmırıq ki, vuruş. Güzgün qabağına qoyuruq, buna texnika öyrədirik, sonra fiziki formaya salırıq. Daha sonra öz səviyyəsinə uyğun idmançılarla yavaş-yavaş başlayırıq vuruşdurmağa. Yəni, boks bizim təsəvvür elədiyimiz kimi dəhşətli bir idman növü deyil. Dizi çalışın, bükməyin. Sol. Və aşağı salmayın əlinizi. Birbaşa buradan atırıq. Vurun. Sağ. Döndəririk. Dabanı yerdən götürürük. Pəncəyə, ayaq pəncəyə. Barmağın ucuna yox, pəncəyə qalxırıq. Təkcə boksda deyil, elə həyatda da zərbə almamağınızı, aldığınız zərbələr qarşısında isə ayağa qalxmağı bacarmağınızı arzulayırıq. Növbəti dəfə fərqli bir idmanda görüşmək arzusu ilə sağ olun.